Əvvəlcə 1-ci vitse-prezident Mehriban Əliyeva məcburi köçkün ailələrinin şəraiti ilə tanış olmaq üçün Tibb Universitetinin 4 saylı yataqxanasına gəlib. 1993-cü ildən işğal altında olan bütün rayonlardan məcburi köçkünlərin məskunlaşdığı yataqxanada 150-dən çox ailə yaşayır. Məcburi köçkün ailələri dövlətin onlara göstərdiyi diqqəti yüksək dəyərləndirdiklərini, bu dəstəyi hər zaman hiss etdiklərini söylədilər. Çox sevirəm. Bütün mənimdən gələnlər, özüm gəlmişəm sizinlə danışam. Sizin problemlərinizi öyrənim və sizə söz verirəm. Həm cənab prezident, həm mən. Allah daim sizi yanınızda, sizi də bilirəm. Mən bilirəm ki, siz çətin vəziyyətdə yaşayırsınız. Bəli, çox çətin. Yoxdur, olan yerdə çətinlik yoxdur. Bilirəm ki, çətin vəziyyətdə yaşayırsınız. Yararsız binalarda. İnanın mənə, tapşırığımla yeni yol xəritəsi hazırlanır. Bir-bir bütün yataqxanalarda, bütün pansionatlarda həm nazirliyin, həm Heydər Əliyev fondunun əməkdaşları, həm regionların inkişafı fondunun əməkdaşları gəzəcəklər, araşdıracaqlar, insanlarla görüşəcəklər, bütün problemləri öyrənəcək. Lazımdırsa özüm də bütün pansionatlarda özüm yetişəcəm. Birinci vitse-prezident Mehriban Əliyeva Qubadlı rayonundan məcburi köçkün Murtuzəli Yusufovun məskunlaşdığı mənzildə oldu. Mən sizi gəlmişəm ki, sizin yaşayış problemi həll olunsun. Qısa bir zamanda normal yaşayış şəraiti təmin olsun. Bilirsiniz, həm Azərbaycan dövləti, həm prezident, həm şəxsən mən, mənim borcumdur. Mən bütün bu problemləri gündəlik fəaliyyətində məhz bununla məşğul oluram. Ona görə də çıxış yolları da var. Bugünə qədər çox işlər görüldü. 300 mindən çox başqanımız, məcburi köçkünümüz, evlən təmin ol. Amma yenə də hələ bu problem var. Biz gərək biz özümüz üçün bir proqram yaradaq da ardıcı olaraq bütün bu məsələlərini artıq həll edək və bütün soydaşlarımızı normal yaşayış şəraitində təmin edək. Və mən bu yolda əlimdən gələni hər şey eləməyə hazırım. Çox qısa bir zamanda normal ev şəraitində. Birinci vitse-prezident Tibb Universitetinin 4 saylı yataqxanasına məskunlaşan digər ailələrə də baş çəkdi, buradakı yaşayış şəraiti ilə yaxından tanış olduğu məcburi köçkün ailələrinin müraciətlərini dinlədi. Birinci vitse-prezident yataqxananın yerləşdiyi ərazidə Zəngilan rayonu 20 saylı orta məktəbdə doğuldu. Mehriban Əliyeva 131 şagirdin təhsil aldığı məktəbdə müəllimlərlə görüşdü. Mən xüsusən gəlmişim ki, yataqxanada olan vəziyyətlə və görürəm ki, bu gün belə vəziyyətdə yaşamaq çox çətindir. Uzun ildir ki, orada yaşamışsınız. Ona görə indi artıq bizim planlarına uyğun, çox qısa bir zamanda tamamilə yeni inşa olunmuş Qovu və qəsəbəsində. Çox təşəkkür edirik. Məktəbin də orada yerləşməsi üçün mən indi bütün göstərişlərim. Çox sağ olun. Məcburi köçkünlərin yaşayışı ilə yaxından tanış olan, onları müraciətlərini dinləyən Mehriban Əliyeva bu kateqoriyadan olan insanların həyat şəraitini yaxşılaşdırması üçün lazımi tədbirlərin görüləcəyini bildirdi. Sonra birinci vitse-prezident Qaradağ rayonunda məcburi köçkünlər üçün salınan Qobu Park yaşayış kompleksinə gəldi. Birinci vitse-prezident məcburi köçkün Şəmsiyə Mehdiyevanın evində oldu. Qarabağ problemi ölkəmizin ən böyük problemidir və daim prezidentin diqqət mərkəzindədir. Bu münaqişənin nəticəsində torpaqlarımızın işğal altına düşmək nəticəsində soydaşlarımız qaçqın və məcburi köçkün həyatını sürməyə məcbur olan soydaşlarımızın problemləri hər zaman, bəs edilən həm hər bir vətəndaş kimi, hər bir vəzifəli insan kimi mənim ən böyük vəzifəm, ən böyük borcum məhz bundan ibarət. Hədiyələriniz üçün də çox sağ olun. Hər şey yaxşıdır. Allah sizə can sağ olun. İki balaca gözəl bala kimin uşaqları? İki balaca sizin çox gözəl oğlanlar. Amma mənə də söylədilər ki, bağça çalışma, elə mi? Bağça fəaliyyət göstərmirək. Onu da mən göstəriş verəcəm ki, çox yaxın zamanda fəaliyyətlə başlasın. Çünki bu da vacibdir. Siz işləyirsiniz, yəqin uşaqların bağçada olmağı. Ona görə çox şadam. Sizləri görməyə çox şadam. Heç bir problemimiz yoxdur. Çox gözəl şəraiti var. Birinci vitse-prezidentin adından Şəmsiyə Mehdiyevanın ailəsinə hədiyələr təqdim edildi. Mehriban Əliyeva buradakı digər mənzillərdə yararlan şəraitlə də yaxından tanış oldu. Aristar Verdiyev, ATV Xəbər.